Allah yeganə varlıqdır ki, varlıqlar içində bizi heç zaman tərk eləmir. Heç bir halımızla. Başqaları bizə tam vəfalı ola bilməz. Hamı bizi hansısa məqamda tərk eləyir. Yusuf surəsindən bir dənə misal deyim sizə. Yusufun qardaşları ki, gəlirlər Misrə, özləri quyuya atmışlar Həzrət Yusufu. Gəlirlər Misrə, Yusufu tanımırlar. Yusuf onları danışdırır, deyir, sizin bir qardaşınız da var. Deyirlər, hə, adı nədir, Bünyamin falan. Deyir, gələn dəfə qardaşınızı da gətirin. Gətirin, çox buğda verim sizə. Bunlar gedirlər, diqqət eləyin, Quran necə incəli ilə danışır. Gedirlər, atalarına deyirlər Həzrəti Yaqubə ki, ərsil mə'ana əxana. Deyirlər ki, atacan, qardaşımızı da bizimlə göndər. Yusuf görmək istəyir, Bünyamini də göndər. Götürüb gəlirlər, danışmıran da bilirsiniz. Həzrəti Yusuf saxlayır onu yanında. Necə? Onun yükünün içinə bir dənə qab qoyulur. Sonra deyirlər ki, bu kimdən tapılsa bu qab, o deməli, saraydan qab oğurlanıb. O kimin yükündə tapılsa odur. Gəlirlər, özləri qoyurlar, Bünyaminin qabından çıxır, saxlayır yanında. Bunlar zahirən belə görünür ki, nəuzubillah, Bünyamin oğurlayıb. Bunlar yalvardılar ki, qardaşımızı da bizlə göndər, Yusuf razı olmadı, nəysə. Gəlirlər, birinci dəfə nə demişdilər? Atacan, ərsil mə'ana əxana, qardaşımızı bizimlə göndər. İndi nə deyirlər? Və qulu, ya əbana, innəbnəkə sərəq. Deyirlər, ata, oğlun oğurluq eləyib. Da qardaşlıqdan çıxdı. Yaxşı iş görəndə, yaxşı olanda, Misirin əzizi çağıranda qardaş idi. İndi ki, oğurluq nisbəti verilib, olur ya hərdən. Məsələn, oğul yaxşı özünü aparanda, övlad yaxşı özünü aparanda, ana deyir ki, oğlum belə, oğlum belə. Pis eləyəndə atasına zəng edir, oğlun gəldi belə elədi. Da oğulluqdan çıxdı. Pis olanda olur atanın oğlu. Bunun oğlu olmur. İnsanlar belədir. Allah necə? Allah belədir. Allah başqa cürdür. Allah təqvalılarlandır, yaxşı iş görənlərləndir. Belə. Bəs pislər necə? Ey mənim günahla özünə zülm eləyən bəndələrim, yenə də bəndəmsiz, yenə də çəkilmədim, buraxmadım sizi. Yusufun qardaşları kimi deyiləm. Pis iş görəndə deyəm, da yox. Yenə də özünə nisbət verir. Mənim bəndələrim, la təqnətu min rəhmətillah. Allahın rəhmətindən məyus olmayın. Ənibu ilə Rabbikum, fəfirru ilallah. Qaçın Rəbbinizə tərəf. Əzab gəlməmiş Allah.